Hidayeti ona yukarıdan verilmiş gösterişiydi. O hemen şahsın özünün bir cılızlığıydı. Özünün bir gayri insanı karakter sahibi olmasıydı. Ama o ne kadar ki öz hüquqi kıymetini almayacaktı, onun hareketi Azerbaycan polisinin adına yazılacaktı. Lekedi. Bak, bəli. Lekedi. Bəli, lekedi. Bunu açıq yani, deyək. Lekedi və bunu silmək lazım. Tamamilə doğru gedirsiniz. Bir dəfərin üzərindən deyil. Mən yenə də deyirəm dəfələrlə. Bu qazla istifadə edirlər və yaxud dubinkada istifadə edirlər. Bunu o vaxt istifadə edirlər ki, həqiqətən təhlükə hiss etsinlər. Ona görə, məsələn, hökumət hakimiyyətinin özünün mətbuatı dərhal yazılar. O mərkəzi qaydada, mərkəzləşmiş bir sistem işləyir ümumiyyətlə belə məsələlərdə. Dərhal məqalələr dərc etdilər, videolar hazırladılar ki, baxırsınız, həmin o polislərə daş atırdılar. Onlar da özlərini müdafiə eləmək üçün. Yəni biz elementar kadrlar gördük ki, bir qadın da gedir qabaqda. Yəni ondan nə təhlükə gələcəkdir sənə? Sən əyilib onun gözünə biber qazı sıxırsan. Yəni həqiqətən o insanlığa yaraşmıyor. Nəinki polisə, insanlığa yaraşmayan bir hərəkət idi. Və mənə gəlir ki, Azərbaycan polisi imkan verməməlidir ki, bu hərəkət sonda Azərbaycan polisinin ayağına yazılsın. Ona görə də həmin şəxs polis qurum tərəfindən özünün şərəf və ləyaqətini qorumağa çalışmalıdır. Buna iştirak nüfuzunu qorumalıdır. Bəli, vacib deyil ki, prezident kimisə danlasın, kimisə adını çəksin, kimisə işdən çıxarsın, kimisə yeni təyinat versin. Bundan heç biri vacib deyil. Hər bir qurum hər şeyə prezident müdaxilə edəcəksə, hər şey üzərinə düşəni o eləməlidir. Yəni sən əgər Daxili İşlər Nazirliyi, mən o necə müsbət, məsələn, müharibə dövründə də biz gördük ki, müsbət nə qədər əməliyyatlar keçirdilər, apardılar. Yəni bu xalq pisi yaxşıdan seçməyi bacarır. Amma elə hadisələr olur ki, məsələn, mən dəfələrlə prezidentin çıxışına qədər hər zaman deyirdim ki, necə ola bilər ki, məsələn, Bakının ortasında hər hansı bir aksiya keçiriləndə orada deyirlər ki, kimlərinsə asayişi pozursunuz, kimlərəsə narahatçılıq gətirirsiniz, narahatçılıq gətirirsiniz, səs salırsınız. Həmin adamlar içəridə yatır, dincəlir, siz onlara narahatçılıq gətirirsiniz. Bununla izah edirdilər və imkan vermirdilər ki, insanlar səs-küy salsın və yaxud etirazları. İnsan niyə çığırmalıdır ki, kiməsə səsini eşitdirmək üçün, deyilmi? Bəli, bu etiraz yəni, forması. Biz görürük, etiraz forması da. Yəni, bu nə üçün səsini bəkdən qaldırır? Çünki bunun səsini eşitmirlər. Bu təkcə Azərbaycanda deyil, bütün dünyada belədir. Yəni, aksiyalarda səs-küy ona görə çox olur ki, onlar səslərini kiməsə çatdırmaq istəyirlər. Ya, yatmışları da oyatmaq istəyirlər ki, belə ictimai problemlər var. Bizim dövlətimiz, o necə deyərlər, 30 ilin dövlətidir, belə deyək, boynumuza alaq ki, 30 ildir də, yəni müstəqilliyimiz qazanmışıq. Ola bilər bir çox qurumlarda, məsələn, çox o inkişaf həssiz dərəcədə yavaş gedir. Bəzilərində, o bəzilər deyəndə çox böyük əksəriyyətində korrupsiya var. Bilirik, bunların hamısının içərisində, çünki bu məmləkətdə yaşayırıq, kənarda yaşamırıq, gedən prosesləri görürük. Amma Söyüdlü kəndinin ortasında o insanlar nə təhlükə yaradırdılar ki, o qədər polisi ora töküb onların qarşısını nədən alırdınız? Neyəcəkdir bu insanlar? Çox olsa bunlar gedəcəklər icra hakimiyyətinin qarşısına. 3-4 plakat mı sizi narahat elədi? O plakatda nə yazılmışdı ki? Ekologiyamızı qoruyaq. Yəni mən orada belə dəhşətli, qorxunç bir şey gəlmədi. İnsanlar özləri danışına nə deyirdilər ki, biz prezidenti dəstəkləyirik, amma bizim həyatımız təhlükə altındadır. Yəni burada qorxudacaq, o təhlükəni hiss elədiyiniz nə var idi ki, o insanların üzərinə o cür getdiniz və bu günləri də çalışırsınız ki, nəyəsə üstünü örtəsiz ki, yox bu filan məqsədlə oldu. Daş atmaq olmazdı polisə. Polisə daş atmaq insanın normal instinktidir. Özünü müdafiə instinktidir. O görəndə ki, onun üzərinə gəlirlər. İnsan əyilib yerdən bir şey tapmayanda, qıraqda bucaqda, özü ilə də bir şey gətirməyib, əyilib yerdən bir daş götürəcək. Yəni bunu məhz o xalqın tərəfindən baxmaq lazımdır məsələlərə. Məmurların gözü ilə yox. Xalqın gözü ilə baxmaq lazımdır ki, xalq nə üçün o daşa əl atdı, nəyə görə atdı, onun səbəbi nə idi, onu axtarmaq lazımdır. Yoxsa polis dövlətçiliyimizi qoruyur, lap gözəl, lap pakizə, biz onu istəyirik, biz dövlətimizin möhkəmlənməsinə aminə fəaliyyət göstəririk, deyilmi? Amma kim bu məsələlərdə yanlış eləyirsə, cəzasını almalıdır. İçi qarışıq. İcra hakimiyyəti, mütləq şəkildə ekologiya, təbii sərvətlər naziri varsa o, mən demişəm, Qədəbəyən Mərkəzi Xəstəxanasının baş həkimi, çünki həmin insanlar birinci ora müraciət eləyiblər, xəstəxanaya müraciət eləyiblər sağlamlıqları ilə bağlı. Oranın veterinarı varsa, baytarı varsa, o
cəlb olunmalıdır. Bu adamların hamısı məsuliyyət daşıyırlar. Çünki bunlar işin mahiyyətindən xəbərdardırlar. Hə, indi deyirlər ki, məsələn, ora bilirsiniz, xarici şirkətin deyil, ora rəhbərliyin özünündür. Bir məntiqlə fikirləşməyə çalışıram, həqiqətən də. O, inanmaq istəyirəm ki, bu belə deyil, həqiqət belə deyil. Oranın zəhərlənməsi, bütün Azərbaycanın zəhərlənməsi birincilərin nəyinə lazımdır? Lazımdır, onların marağına xidmət eləyirmi bu? Ümumiyyətlə, siz elə prezidentin çıxışında da diqqət elədinizsə, prezident Azərgold adlı Azərbaycan dövlət şirkətinin daha nümunəvi fəaliyyətini qiymətləndirdi və Söyüklü ərazisindəki xarici investordan söhbət getdi. Yəni, müxtəlif söz-söhbətlər gəzir və biz də ilk növbədə, belə deyək də, mötəbər mənbəyə istinad eləməyə daha doğru hesab edirik. Və buradan da bizdə tam məlumat yoxdur ki, o şirkətin əsr sahibkarları kimlərdir. Amma rəsmi qaydada ifadə olunsa ki, bu xarici investordur və prezident hətta orasını da vurguladı ki, istəyər yerli, istəyər xarici, kimliyinə asılı olmayaraq Azərbaycan təbiətinə zərər vurmamalıdır, Azərbaycan vətəndaşlarının işlə təmin olması və s. məsələlərə diqqət yetməli. Yəni, burada şirkətin sahibinin kim olması önəmli deyil. Önəmli olan şirkətin fəaliyyətinin ekoloji, digər vacib, zəruri hüquq qaydalarına əməl olunmasıdır ki, burada da bu məsələlər gözlənilmirdi. Və ona görə də sizin də qeyd elədiyiniz kimi, təkcə Ekologiya və Təbii Sərvətlər Nazirliyi deyil, ən böyük məsuliyyət daşıyan şəxslərdən biri də elə o cavan oğlan. Bizar başçısıdır ki, elə söhbət hadisələrindən sonra o da TikTok'un bir trendinə çevrildi. Hızına çevrildi. Bəli. Çox maraqlı, orada bir məqam var idi, mənim diqqətimi cəlb elədi. Qadınlardan biri deyir ki, balı, sənin də anan var, bacın var. Eşitdiniz de ona nə dedi? Dedi, mənim anam sənin kimin ola bilməz. Bu ölkənin şəhidləri, bu ölkənin qəhrəman oğulları məhz o cür anaların oğullarıdır. Həm Orxan idi də, icra başçısının adı, səhv eləmirəmsə, Orxan. Bəli. Onun kimi deyil. Yəni, siz özünüzə nə qədər yüksəkdən tutursunuz ki, vəzifə sizin üçün müvəqqəti bax, o işləri icra etmək xalqa yuxarıdan aşağı baxma, yanaşma tərzi budur. Əgər həmin o icra başçısı vaxtında həmin o insanların şikayətini dinləsəydi, əlbəttə ki. Qulaq assaydı. Bu problem bir günün işi deyil. Mərat xanım, bu bir gündə olunan hadisə deyildi. Hətta sonradan, belə deyək də, ayrı-ayrı sosial şəbəkə fəallarının, elə bəzi mətbu orqanlarının da yazı paylaşdığı məlumatlarda görür ki, bu məsələ uzun müddətdir, xüsusilə də Gədəbəy icra hakimiyyətinin üzərinə. İnsanlar, o məşhur bir yeni atalar sözümüz var, deyir, el dəli olanda molların üstünə qaçır, molla dəli olanda kim üstünə qaçır. Bu cəmatın birinci istinad eləcəyi prezidentin yerdəki nümayəndəsi icra hakimidir. Bunlar icra hakiminə gedib dərdini deməlidirlər və o oradan çıxmalıdır adət üzrə ki, bizim rayon ərazisində belə bir ciddi problem yaranır və bu problemin sonu yaxşı görünmür. Axı bu Orxan Mürsəlov nə üçün təyin olub ora? Torpaq satıb pul qazanmaq üçün mü ora təyin olunub? Çox maraqlıdır ya. İnsanlara zülm eləmək üçün mü təyin olunub? İcra hakimiyyətlərinin ümumiyyətlə funksiyası nədir? Onların vəzifə səlahiyyətlərinə nə daxildir? Yəni siz hələ əhali deyək ki, onlar belə deyək də qara cəmaatdır deyirlər. Bunlar bəyənmirlər, bunlar qalstuklu, ütülü adamlardır. Bəyənmirlər həmin adamları. Xalqı bəyənmirlər. Deyir, o, çox üzr istəyirəm, tısbağa deyir, qınını bəyənməlidir. Bunların hamısı odur. Deyir ki, bunların atadan, babadan, nə bilim belə, sadəkət. İki nəsil o tərəfə elə babaları həmən o sadəkətçidir. Həmən fəhləsəfidir. Babalarımıza, nənələrimize baxın, görün, hardan çıxıblar. Yəni, hamısı həmin yerin adamlarıdır. Bu cür o çıxıb bəyənməmək nə deməkdir? Doğru. Ən azından sən üzərvə düşən vəzifəni yerinə yetirməlisən. Deyir, 2014-cü ildən bu göl var idi orada. Amma bilirsiniz deyir, nə üçün indi 9 ildən sonra bu insanlar ayıldı? Fəsadlarını gördülər. Neçə aydır orada izlə başsınız, örməkli Orxan müəllim. Mən diqqət elədim, gölün qırağında adi bir, necə deyərlər, o qoruyucu məftillər belə çəkilməyib. İnsanların heyvanları gedir orada. O, yay vaxtıdır, heyvan başa düşür ki, gedir, su görür. Hələ mən ekologiyanın o cür, necə deyirlər, mən hər dəfə bu hadisələrdən sonra, həmin o gölü görəndən sonra çox narahatam ki, doğrudan da o kifayət edir. Özümün birinci təhsilim, mənim Bakı Dövlət Universitetinin kimya fakültəsini qutarmışam. Mən həmin o sianid turşusunun nə olduğunu çox gözəl bilirəm. Və Azərbaycanda bir çox cinayətlər var ki, onun bilirsiniz, milli qramı ilə insanları öldürüblər. Yəni,
Yəni siz gətirib bunu göl şəklində insanlara təqdim edirsiniz. Və deyirsiniz ki, bir qadın nə dedi? Dedi, bir ayın içində 11 nəfər cavan gəlin çıxıbdı bu evdən, meydi çıxıbdı. Yəni siz nə fikirləşirsiniz? Bunlar etiraz eləməsinlərmi? Bugün kimlərə haqq qazandırırlar dövlət səviyyəsində, kimlərə haqq qazandırdılarsa da, bu bir yerlərdə sınacaq. Bu, yəni tam insanları aldatmaq necə ola bilər? 20 gündür biz bu məsələləri müzakirə edirik də, deyil mi? Biz Bəli. Deyirik ki, burada yanlışlıqlar nədir, düzgünlə olmayanlar nədir, nə üçün bu belə oldu, nə üçün bu belə oldu. Biz birincidən də onu gözləyirik ki, siz xalqın yanında olmalısınız. Xalq nə deyir, xalqın narazılığı nədir? İndi gəlin baxaq, həmin göldən nümunələr götürdülər, apardılar, yoxladılar. Və nümunələr mənfi oldu. Yəni dedilər ki, burada səhiyyə turşusu var və insan həyatı üçün çox təhlükəlidir. O zaman nə baş verəcək? Nə olacaq? Sonrakı tədbir nə olacaq? Təbii ki, bundan sonra yerli əhaliyə kompensasiyadan tutmuş həmin o bəyanı burada. Yerli əhalidə o yaşayır, sağında, solunda yerli əhali yaşayır. Həmin yer bloklanmalıdır. Ora bir necə deyirlər? Axı onun təbiət özü də sovurmur. Yəni o göl göz görəsi insan üçün, insan həyatı üçün böyük təhlükədir. Torpaqlarımız üçün böyük təhlükədir. İçdiyimiz suda, su üçün təhlükəlidir. Yəni biz gəlib Bakıda oturub sevinməyək ki, biz Söyüdlüdə deyilik, biz o sudan istifadə eləmirik. Yəni ən az bu, necə deyərlər, az çox elmdən bir anlayışı olan adamlar dərhal deyirlər. Özü mühəndislər dedi ki, qrund sularına birləşə bilər, gələ bilər, arası da tökülə bilər, kürə də tökülə bilər və bu bütün Azərbaycanı əhatə eləyəcək, hop Xəzərə əhatə eləyəcək, insanlığı, bəşəriyyət təmin. İcazənizlə bundan bağlı bir maraqlı fakt deyim mən. Deməli, ilk ekoloji aktivistlər Yaponiyada aranır. Yaranma səbəbi də zavodların sularının dənizlərə axdırılması olur ki, o tullantılar dənizə gedir və insanlar da dənizdən balıqlar tutub yedikcə onlar səbəbi məlum olmayan xəstəliklərə yoluxurlar. Və nəhayətdə araşdırmalardan sonra məlum olur ki, bu həmin o zavod və fabriklərin dənizə birbaşa axdırılan çirkab sularından qidalanan balıqların insana geri qaytardığı zəhərlərdir. Bugün Azərbaycanda Gədəbəy təbii ki, suyu ilə, insanı ilə ilk növbədə sevilən bölgələrimizdən də, amma həm də Gədəbəy kartofu ilə Azərbaycanda bir özünə məxsus belə deyək, yeri var. Həmin ərazidə Gədəbəyin brendi kartofdur. Yəni bu yəni söz yox, əlbəttə ki, yəni yenə deyirəm, oranın yaxşı bulaqları da var, suyu da var, Slavenkası və digəri. Yenə deyirəm, amma elə Gədəbəyin mən dərdim ki, elə brendi Gədəbəyin insanıdır. Düzdür, o hadisələrin fonunda çalışdılar ki, yenə don yeyindirsin o hökumət yönümlü mətbuat ki, bu sadə vətəndaşlarkən Azərbaycanda ən çox elm birlikli adamlar, yəni alim, akademik olanlar o balaca rayondan çıxanlardır. Yəni Gədəbəyin belə deyək də alimi əhali sayına görə digər rayonlardan geriyə qalmır ki, irəlidədir. Orta statistik göstəriciyə görə. Ola bilməz. Dövlət ərazisində uçan quşacaq deyirdi. Söz yox. Yox, mən sözü nəyə gətirirəm? Karton məsələsinə mən qayıtmaq istəyirəm ki, burada həmin ərazidə yetişdirilən karton Azərbaycanın dörd bir yanına yayılır. Və bu günlərim orada belə deyək də, əslində elə torpağa basılmış mina budur. Onun bir ildən sonra, iki ildən sonra hansı indi özü deyirsiniz ki, siz bu sahəni daha mütəxəssis olaraq dərindən bilirsiniz ki, o hansı fəsadlar verir. Bugün Azərbaycanda xərçəng xəstəliyi Qarabağ müharibəsindən daha tərdi, daha dəhşətlidir. Çox can aparır. Çox can aparır. Özü də son zamanlarda elə bir qəribə bir vəziyyət yaranıb ki, bir yaxınımızı biz heyl etirdik, başqalarını da eşitdik ki, qısa bir müddət ərzində, 3-6 ay ərzində xəstəlik müəyyən olunur və heç bir müalicə tabu olmur və insan hansı yaşda tapıbsa o xəstəliyi elə o yaşında da həyatından vidalaşır. Biz nə bilirik ki, elə tullantı sularından hansı fəsadları yarana bilər. Yəni bu baxımdan həqiqətən də həmin yerdə bağlı mənə elə gəlir ki, hətta zavodun fəaliyyəti dayandırılmasına qədər orada bu problem özü həllini tapmalıdır. Və mən elə bilirəm ki, prezidentin müdaxiləsindən sonra orada əsaslı dönüşlər olmalıdır. Çünki bunun başqa adı yoxdur. Yəni artıq problemdən dövlət başçısı da xəbərdardır və bununla bağlı ölçü götürülməlidir. Burada ikinci bir münasibətin... Çıxışdan sonra məndə belə bir əminlik yaranıbdır ki, həmin o
yoxlama ki gedibdi, həmin oradan yoxlama, nümunələr götürəcəklər də laboratoriyalar üçün. İndi yəqin ki, çoxdan da götürüblər, nəticəsi də bəllidir. Sadəcə açıqlama vermirlər ki, bu nədir? Əgər müsbət bir şey olsaydı, bunlar dərhal... Çoxdan bəli, ortada müsbət bir şey yoxdur. Bunlar gözlürdülər ki, prezident nə vaxt çıxış eləyəcək və həmin o nümunələrin nəticələri cəmiyyətə təqdim olunacaq. İnanın ki, mən o qədər əminəm ki, deyəcəklər ki, heç bir şey yoxdur, narahatçılığı, bu qədər narahatçılığa yəni ehtiyac yox idi. Hər şey qaydasındadır, hər şey müsbətdir. Yəni biz kimi aldadırıq? Mən necə belə bir açıqlamanın belə bir açıqlama verməsi inandırıcı görünməyəcəkdi. Hətta verilsə belə və yəqin ki, belə deyək də, onun alternativ analizlərini təşkil etməyə çalışacaqdı elə vicdanlı insanlar. Belə bir hal baş verərsə, növbət dəfə Azərbaycanın belə deyək də, dövlət başçısı, Azərbaycan ictimaiyyəti alladılarsa, o proses orada bitməyəcək mənə elə gəlir. Və o məsələ sonda dövlətin, xalqın xeyrinə həll olunmalıdır. Orada əgər o tullantılar üstə yığılacaqsa, Azərbaycan təbiətinə yeni zərbələr vurulacaqsa, Azərbaycan vətəndaşlarının daha çoxu problemdən əziyyət çəkməsi baş verəcəksə, bu problemin həlli deyil, Məlahət xanım. Ümumiyyətlə, o gölün oradan uzaqlaşdırılması lazımdır, o zavodun orada bağlanması lazımdır. Hansı o milyardlar olsun ki, bizim insandan dəyərli olmamalıdır tarixdə. Söz yox ki, ən qiymətli insanın həyatıdır. Təbii ki, əgər onlar o axıntını, bizim təbiəti, bizim insanımızı, bizim nə bilim torpağımızı zəhərləyəcəksə, biz neyin edirik bu torpağı? Bax, Məlahət xanım, prezident həmən müşavirədə çıxışında çox vacib məsələlərə toxundu qeyd elədiyimiz kimi və mənim üçün ən çox xoş gələn, mənim üçün belə deyək də, o boyda çıxışdan ən yadda qalan prezidentin belə bir cümləsi oldu ki, biz silahlı qüvvələrə və işğaldan azad olunmuş ərazilərə nə qədər vəsait lazım olacaqsa onu xərcləyəcəyik, ondan çəkinməyəcəyik və bunu da əlaqələndirdi xüsusən də silahlı qüvvələrlə bağlı ki, artıq bugün dünyada münasibətləri güc faktoru həll edir. Gücün üzərindən hər şeydən sonra biz öz ərazi bütövlüyümüzü də, süverenliyimizi də qorumaqdan ötəri güclü ordumuz olmalıdır. Biz milyardları xərcləyib ordu quruculuğuna diqqət ayırırıqsa, biz xarabazarlığa çevrilmiş ərazilərimizin bərpası üçün bu qədər canı dildən iş aparırıqsa, biz başqa bir yerdə insanımızın həyatına oynamamalıyıq. Və ona görə də mən hesab edirəm ki, prezidentin bu göstərişindən sonra söhklü hadisələrlə bağlı daha ədalətli bir qərarın şahid olacaq və oradakı proseslərdə dinamikanın müsbətə doğru dəyişilməsi qaçılmazdır. Çünki, yenə deyirəm, əgər biz bu ölkəni qorumaqdan ötəri milyardlar xərcləyirsə, biz xarabazarlığa çevrilmiş bölgələrimizi yenidən abadlaşdırırsa, abad olan bölgəni özümüz xarabazarlığa çevrilməyimizin heç bir əsası yoxdur və bu məntiq başa düşülən məntiq deyil. Ola bilsin ki, hətta prezident gördünüz, belə bir ifadə işlətdi ki, ola bilsin ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə sövdələşiblər. Hətta prezident özü eyham vurdu bəzi məsələlərə ki, sövdələşmək.